Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız iqtisadçı, ekspert Natiq Cəfərlidir. Natiq bəy, xoş gəlmişsiniz studiyamıza. Natiq bəylə biz ölkənin iqtisadi durumu barəsində danışacağıq. Natiq bəy, ondan başlayaq ki, dünya azərbaycanlılarının 4-cü qurultayı keçirildi Bakıda və bu qurultayda bir çox maraqlı mesajlar verildi. Mesajlardan biri bu idi ki, Prezident İlham Əliyev dünyada yaşayan azərbaycanlıları, iş adamlarını Bakıya, Azərbaycana dəvət etdi və bura sərmayə yatırmağa dəvət etdi. Sizcə perspektivlidirmi? Əslində, fərqi yoxdur milliyyətindən, dinindən, dərisinin rəngindən asılı olmayaraq. İnvestorlar hər hansı bir ölkəyə gələrkən həmin ölkədəki durumu çox ciddi şəkildə araşdırırlar. Və investorları ən çox maraqlandıran iqtisadi məsələlərdən öncə və bazarın öyrənilməsindən öncə iki məsələdir. Bir, ölkənin siyasi durumu, iki, məhkəmə sistemi və mülkiyyət toxunulmazlığı təbii. Bunlar bir-birinə bağlı məsələlərdir. Və hər hansı bir investor, hər hansı bir ölkəyə getməmişdən öncə həmin ölkənin bu kateqoriyalar üzrə reytinglərini öyrənirlər. Beynəlxalq reyting agentliklərinin ölkənin maliyyə durumu ilə, qlobal makroiqtisadi göstəriciləri ilə bağlı son hesabatlarını incəliyirlər və ondan sonra investisiya qoyub-qoymamaq haqqında qərar verirlər. Və təbii ki, dünyada yaşayan soydaşlarımızın çox böyük həvəslə Azərbaycana yatırım qoyması imkanları da var. Buna şərait yaratmaq lazımdır sadəcə. Və onlar da Azərbaycandakı son illərdə baş verən hadisələrlə bağlı, yəni iqtisadi mövzularda baş verən, makroiqtisadiyyatda baş verən dəyişikliklərlə bağlı, çox səsli küylü məhkəmə işləri ilə bağlı onlarla faktlara malikdirlər. Və ona görə də investorları hər hansı bir ölkəyə cəlb etməkdən öncə ölkənin qarşısında duran əsas problemlər həll olunmalıdır. Yəni, hər hansı bir ölkədə məhkəmə sistemi azad və müstəqil şəkildə fəaliyyət göstərməyəcəksə, investorların mübahisələndirdiyi məsələləri ya dövlət qarşısında olsun, ya digər iqtisadi oyunçular qarşısında olsun, ədalətli şəkildə həll olunmayacaqsa, mülkiyyət hüququ ilə bağlı ciddi problemlər varsa, onu da qeyd edeyim ki, yeri gəlmişkən, Azərbaycanda mülkiyyət hüququnun pozulması ilə bağlı yüzlərlə iş Avropa Məhkəməsindədir. Və bu Avropa Məhkəməsində olan yüzlərlə işin içində iş adamlarının da, vətəndaşların həm fərdi yaşayış sahələri ilə bağlı, həm obyektləri ilə bağlı işlər var. Və təbii ki, hər hansı bir investor mütləq bunları öyrənir. Bunları öyrəndikdən sonra bazarı öyrənməyə başlayır. Əgər burada hər hansı bir problem yoxdursa, bazarı öyrənir, bazarın perspektivlərini öyrənir və hansı sahədə investisiya qoymağın daha cəlb edici olmağını düşünür. Amma Azərbaycanda ilkin fundament yoxdur. Yəni, hər hansı bir sərmayədar Azərbaycana gəlmək istəyirsə, mütləq bu problemləri öyrənərkən onun çəkindirəcək onlarla faktlar var. Yeri gəlmişkən onu da deyim ki, məsələn, Azərbaycan Interpol xətti ilə ən çox iş adamlarını axtarışa verən ölkələrdən biridir. Rəsmi olaraq bu vergi borcuna görədir. Bəzi hallarda kredit borcuları da var, vergi borcuları da var, digər məsələlər də var. 100-ə yaxın belə iş ilə bağlı Interpol səhifəsində Azərbaycanla bağlı işlər mövcuddur. Və bütün bunları bilən investor, Azərbaycanın indiki makroiqtisadi vəziyyətini də və reyting Moody's, Fitch kimi, S&P kimi çox məşhur reyting agentliklərinin Azərbaycanın reytingini kifayət qədər aşağı saldığını bilə-bilər. Necə Azərbaycana investisiya qoysun? Yəni, bu çox problemli məsələdir. Yəni, bu sözlə, çağırışla, hər hansı bir patriotizmlə, vətənpərvərliklə olmur. İş adamı ilk növbədə öz gəlirini düşünür. İş adamı ilk növbədə bazarın perspektivlərini, özünün gələcək perspektivlərini düşünür. Əgər burada problemlər varsa və bununla bağlı bugünə qədər onlarla işlər beynəlxalq mediaya belə çıxıbsa, yerli mediada yüzlərlə belə faktlar olubsa, təbii ki, investor bundan çəkinəcək. Ən məşhurları Paulo Pervizlə bağlı hadisədir. Yəni, bir də Hüseyin Ərəbulla bağlı hadisədir ki, hər iki investorla bağlı Azərbaycanda problemlər oldu və onların qoyduğu investisiyaların, onların qoyduğu vəsaitlərin bir müddətdən sonra obyektlərin əlindən alması, müqavilələrin ləğv olunması ilə nəticələndi. Belə bir şəraitdə mən inanmıram ki, tək bir çağırışla, tək bir dəvətlə, vətənpərvərlik hissini önə çəkməklə hər hansı bir investor, o cümlədən soydaşlarımız Azərbaycana investisiya qoysunlar. Belə olsaydı,
Bu günə qədər Azərbaycanlı iş adamları nəyə görə, hələ mən Avropanı, Türkiyəni qoyuram bir kənara, nəyə görə Rusiyada, Ukraynada, daha, Qazaxıstanda daha çox investisiya qoyurlar, halbuki orada da ciddi problemlər var, amma Azərbaycanla müqayisədə daha rahat şəraitdir. Əgər belə bir şərait olsaydı, çağırışa ehtiyac qalmazdı. Azərbaycanlı iş adamları təbii ki, Azərbaycana da bugünə qədər investisiya qoyardılar. Deməli, burada problemlər var. Bu problemlər həll olunmasa, heç bir investor Azərbaycana gəlməyəcək. Bir sözlə, dediyinizdən belə çıxır ki, perspektivli deyil və gəlməyəcəklər. İndiki sistem daxilində, indiki oyun qaydaları daxilində, indiki məhkəmə sistemi çərçivəsində təbii ki, gəlməyəcəklər. Amma Azərbaycanda köklü islahatlar olacaqsa, məhkəmə sistemində ədalət bərqərar olunacaqsa, çünki məhkəmə sistemi tək siyasi məsələlərdə ədalətsiz qərarlar çıxartmır. Həm iqtisadi məsələlərdə də ədalətin bərqərar olması üçün ya səni kimsə tapşırmalıdır, ya rüşvət verməlisən, ya başqa cür sən ədaləti məhkəmə sistemində tapa bilmirsən. Bu da çox ciddi problemdir. Amma illər öncə, o qədər də uzaq olmayan bir tarixdə, mən xatırlatmaq istəyirəm, səhv etmirəmsə, Dünya Azərbaycanlılarının birinci qurultayında, Heydər Əliyevin dövründə, prezidentliyi dövründə keçirilmişdi və o da eyni çıxışla Azərbaycanlı investorları və digər investorları da Azərbaycana dəvət etmişdi və xeyli investor Azərbaycana sərmayə yatırmışdı. Təbii, nə dəyişib ki? Təbii və o zaman ölkəyə gələn investorların Azərbaycandakı dırnaq içində sərgüzəştləri də hamıya məlumdur. Bir çoxları yenidən Azərbaycanda çox böyük zərərə uğradıqdan sonra Azərbaycandan kənara çıxmağa məcbur oldular. Yəni Azərbaycanda əgər elə olmasaydı, bugün Azərbaycanda çox böyük legal iş adamları və milyonçular olardı. Bugün Azərbaycanda legal milyonçu belə yoxdur. Və vergiləri vaxtı-vaxtında ödəyən və vergi ödəyicisinə görə lider olan şəxslərin adını biz bilmirik. Halbuki bütün dünyada, bütün dünya ölkələrində bu çox qürur verici, onur verici bir reyting tərtib olurlar ki, hər ölkədə hansı vətəndaş nə qədər pul qazanır və nə qədər vergi verir və bu çox pozitiv bir mesaj kimi cəmiyyətə çatdırılır. Azərbaycanda heç bu da yoxdur. Yəni, indi hətta 90-cı illərin sonunda bu çağırış olarkən, 2000-ci illərin əvvəlində bu çağırış olarkən iqtisadi vəziyyət indikindən qat-qat yaxşı idi və perspektivlər var idi. Böyük neft pullarının gəlməsi ehtimalı çox yüksək idi və hamı bunları gözləyirdi. Ölkədə böyük infrastruktur dəyişikliklərinin olacağı gözləntisi var idi və iş adamları da pulun, vəsaitin çoxluğunu nəzərə alaraq Azərbaycana gəlməyi düşünürdülər. İndi belə perspektivlər belə yoxdur. Məhkəmə sistemi ilə başqa, mülkiyyət toxunulmazlığı ilə başqa ölkənin iqtisadi perspektivləri bu sistem çərçivəsində çox qaranlıq görünür. Bank sistemində böyük problemlər var, digər sahələrdə böyük problemlər var və investorlar həmişə bunu birinci növbədə öyrənirlər. Yəni, investorlar siyasi məsələlərə o qədər önəm vermirlər. İnvestorun əsas qayəsi pul qazanmaqdır. Amma siyasi riskləri hesablamadan, ədalət məsələsinin və mülkiyyət toxunulmazlığı məsələsi nəzərə almadan heç bir investor heç bir ölkəyə yatırım qoymur. Və bu, yəni dünyada qızıl qanundur, investisiya qoymağın qızıl qanunudur. Prezident dəfələrlə çıxışlarında ölkəyə xarici investorları cəlb etmək barəsində danışıb, deyib, belə bəyanatlar səsləndirib. Prezident deyir, amma yəni siz də bu problemləri deyirsiniz. Yəni belə çıxır ki, prezidentin bu problemlərdən xəbəri yoxdur. Və yaxud da ki, prezidentə problemlərlə bağlı düzgün məlumatlar çatdırılmır və yaxud da ki, ölkədə bu problemləri yaradan tamam başqa şəxslərdir. Necə anlayaq bunu? Əslində, mən deməzdim ki, prezidentin bu problemlərdən xəbəri yoxdur. Hətta bəzi proyektlər olub, Avropa Birliyi ilə, Avropa Şurası ilə, məhkəmə sisteminin islahatları ilə bağlı, mülkiyyət toxunulmazlığı ilə bağlı, polisin iş qaydası ilə bağlı. Bunlar olub. Təbii ki, belə bir layihələr də olub, amma ciddi effekt vermir. Çünki bunlar bir-birinə çox bağlı məsələlərdir. Məsələn, məhkəmə ədalətli və müstəqil qurum olsa, məhkəmələrdə bugünkü Azərbaycanın üzünü qara edən siyasi məhbus problemi olmazdı. Məhkəmələr müstəqil olsaydı, təbii ki, İlqar Məmmədova, məsələn, bəraət verərdi. Yəni, burada iki məsələ bir-birindən çox sıx bağlıdır. Yəni, bir-birinə bağlı olan sahələrin islahatları köklü şəkildə və fundamental şəkildə getməlidir ki, bir effekt versin. Yəni, siz müstəqil məhkəmə qurursunuzsa, qurmaq istəyirsinizsə, polis də islah olunmalıdır, islahatlara getməlidir. Prokurorluq orqanlarında islahatlar olmalıdır. Yəni, bu o qədər qlobal bir məsələdir ki, çox güman ki, prioritet məsələsidir. Bir sistem islahatı. Bəli, bəli, köklü sistem islahatlarına getmək lazımdır. Çox görünən odur ki, indiki hakimiyyət bu sistem islahatlarına getməkdən çəkinir. Çünki çox ciddi şəkildə fundamental məsələlərə və maraqlara toxunur.
Polisdə islahatların olmasını bəlkə də istəməyən, siz deyən kimi, başqa qüvvələr var. Məhkəmə sistemində islahat istəməyən digər qüvvələr var. Prokurorluqda islahatları istəməyən digər qüvvələr ola bilər. Amma bunların cəm şəklində ölkəyə bu ciddi ziyan vurur. Əgər, məsələn, çox xırda bir haşiyə çıxsaq, deyə bilərəm ki, tutalım Azərbaycanda siyasi işlərdə narkotikdən istifadə olunur. Bu yaxınlarda iki gəncin başına gələn hadisələri biz bildik. Yəni, harada garantiya var ki, hər hansı bir iş adamı gəlir Azərbaycana investisiya qoyur, uğurlu olur və buna hansısa məmurların gözü düşmür bunun investisiya, yəni bu proyektlərdə şərik olmaq istəmir və bunun şərikliyinin ən asan yolu onun evinə və yaxud da cibinə narkotik qoyaraq sonradan onu hansısa sənədlərin imzalanmasına məcbur olunmasıdır. Yəni, bu fakt varsa... Beynəlxalq bank məsələsi. Bəli, bəli, bəli. Nə qədər iş adamının incidildiyi barəsində. Özdə, haqlı incidilənlər, ümumiyyətlə, incidilmək yaxşı ifadə deyil. Digərlərinin də, misal üçün, borcunu qaytarmış, illər öncə borcunu qaytarmış adamların da çağırılıb incidildiyi barəsində xəbərlər var. Təbii, bütün bunlar investoru hürküdən, qorxudan məsələlərdir. Yəni, obrazı desək, əgər Azərbaycanda Facebook-un yaradıcısı Mark Zuckerberg Azərbaycanda yaşasaydı və burada belə uğurlu bir proyekt eləsəydi, ilk milyonundan sonra hər hansı bir məmur o Facebook-u onun əlindən alardı və sırf məhkəmə qərarı ilə alardı. Yəni, məhkəmənin dırnaq içində qanunu qərarı ilə alardı. Yəni, bütün bunlar varsa, investorları bunları çox ciddi şəkildə çəkindirir. Investor cəlb eləmək üçün köklü islahatlara start vermək lazımdır. Həmişə Azərbaycan hökuməti əks argument kimi neft-qaz sənayesini göstərir ki, milyardlarla Azərbaycana investisiya gəlib bu sahədə. Təbii gəlməlidir, çünki orada oyun qaydaları fərqlidir. Azərbaycanda 20 ildən çoxdur BP işləyir. Yəni, BP-ni hər hansısa bir məhkəmə işi olubmu bugünə qədər? Olmayıb, çünki orada oyun qaydaları fərqlidir. Qəbul olunmuş qaydalar, qanunlar. Konstitusiyamızdan, anayasamızdan da üstün hüquqa məlikdir. Hətta onu hökumət dəyişdirə də bilməz o kontraktları. Yəni, orada oyun qaydaları fərqli olduğuna görə ora investor gəlir. Amma real sektorda, hər hansı bir qeyri-neft sektorunda investorları cəlb eləmək üçün çox ciddi başqa islahatlara ehtiyac var. Çünki oyun qaydaları dəyişməsə, investorlar güvən qazanmasa, investorlara bir gələcəklə bağlı perspektivlər, ədalətli rəqabət mühiti vəd olunmasa, onların bura gəlməsi ehtimalı çox aşağıdır. Siz danışdıqca bir el misalı yadıma düşür, amma bilmirəm nə dərəcədə etikdir bunu indi mən səsləndirməyəm, nə əldən qoyur, nə yardan doyur misalı bəli, bəli. Var. İndi siz dedikcə belə çıxır ki, hakimiyyət investorları cəlb etmək istəyir, amma islahatlara getmək istəmir, islahatlardan çəkinir. yəni, niyə çəkinsin ki? Bax, nə var burada çəkinir? Əslində... Əgər ciddi şəkildə burada ölkənin iqtisadi durumunu düzəltməyə çalışırlarsa və investorları ölkəyə cəlb etmək istəyirlərsə, niyə islahatlardan çəkinsinlər ki? Bilirsiniz, investor, maliyyə, kapital özü ilə bağlı öz oyun qaydalarını da gətirmək istəyir. Öz mədəniyyətini də gətirmək istəyir və özünə uyğun olan şəraitin qurulmasını da istəyir. Və Azərbaycan hakimiyyəti hələ də ümid eləyir ki, bəzi investorlarla belə praktikada belə şeylər olub. Məsələn, Azersun şirkəti bunun bir əyanı misalıdır. Hələ də ümid eləyir ki, bəzi investorlarla şəxsi münasibətlər zəminində, şəxsi sözlə verilən qarant zəminində bəzi investorları cəlb eləyə bilərlər. Amma bu çıxış yolu deyil. Ola bilər bir nəfərlə, iki nəfərlə siz danışıb, ölkəyə investor kimi özünüz hakimiyyət olaraq garantiya verib, zəmanət verib, investor cəlb eləyə bilərsiniz. Amma bu kütləvi şəkil almayacaqsa və iqtisadiyyatda çox ciddi dönüşə səbəb olmayacaqsa, bunu niyə etsinlər? Oyun qaydalarını niyə dəyişmək istəmirlər? Çünki oyun qaydalarının dəyişməsi hakimiyyət daxili elitaların maraqlarına toxunur. Çünki hakimiyyətin aşağıdan yuxarıya qədər layallıq ideoloji deyil. İdeoloji layallıq olmayan yerdə mütləq layallıq maliyyə resurslarına görə və iqtisadi maraqlara görə təmin olunur. Və bu, obrazı desək, bu hakimiyyət daxili qrupların layallığı məhz pulla alınır. Və indi oyun qaydaları dəyişsə, ciddi şəkildə açılım olsa, rəqabətli mühit yaransa, o maraqlara, o qrupların maraqlarına çox böyük zərbə olacaq. Bu zaman isə siyasi layallığın azalması prosesini biz görə bilərik. Və mənə elə gəlir ki, burdun asasında, fundamentalında duran əsas məsələ məhz siyasi layallıq məsələsidir. Yəni, iqtisadi məsələdən çox siyasi məsələlər önə çıxır. Və iqtisadi məsələlərdə siyasi məsələlərdə layallığı təmin etmək üçün iqtisadi maraqların təmin olunması tələb olunur. Və buna görə bu addımlar atılmır, bu islahatlara gedilmir, amma bu mümkünsüzdür. Yəni, gecə tezə Azərbaycan bu yolu getməlidir.
yəqin, yol tutmalıdır. Yəqin ki, hakimiyyət də onu da başa düşür ki, ölkənin iqtisadi durumu o qədər də ürək açan deyil və getdikcə pisləşməyə doğru gedir, eyni zamanda borçlanmağa doğru gedir və geri gəlmişəm, bu günlərim sizin müsahibənizi oxudum media saytlarından birində. Borçlanma nəyə bağlıdır? Azərbaycan 2012-ci ildə, 2013-cü ildə böyük layihələrdə ciddi öhdəliklər götürdü. Və Azərbaycan hökuməti fikrinə düşünürdü ki, neftin qiyməti həmişə 100 dollardan yuxarı olacaq, ölkənin gəlirləri kifayət edəcək ki, bu layihələrdə üzərinə götürdüyü öhdəlikləri yerinə yetirsin. Söhbət ən böyük layihə olan, məsələn, Şahdəniz 2 Cənub Qaz Dəhlizi layihəsindən gedir ki, 2012-ci ildə bununla bağlı qərar verilərkən və işlərin görülməsinə başlanarkən, bunun bir start olarkən, neftin qiyməti 118-120 dollar idi. Və belə qalacağı düşüncəsi ilə Azərbaycan həm də qərb dövlətləri ilə müəyyən əlaqələrdə üstünlük qazanması üçün ciddi öhdəliklər üzərinə götürdü. Şahdəniz 2-də Azərbaycanın payı 20%-dir, TANAP-da 57%-dir, TAP-da 20%-dir yenidən. Və bunların bu payı maliyyələşdirmək üçün təqribən 17 milyard, 18 milyard dollar vəsait lazımdır. Nəyə görə təqribən deyirəm? Çünki Azərbaycanın bir reallığı da var. Layihələr görüldükcə onun maya dəyər, yəni ona qoyulan investisiya daha çox artır. Yəni ona görə hələ dəqiq bilinmir, amma ilkin hesablamalara görə təqribən 18 milyard dollara yaxın Azərbaycan yaxın 2-3 ildə vəsait qoymalıdır, investisiya qoymalıdır. Və Azərbaycanın indiki durumunda, neft fondunda olan vəsaitin azalması, Mərkəzi Bankın rezervlərinin kəskin şəkildə azalması son bir ildə Azərbaycanın investisiya axtarmağa, pul mənbəyi axtarmağa vadar etdi. Və son zamanlar Azərbaycan hökumətinin əsas fəaliyyət istiqamətlərindən biri oldu ki, ciddi beynəlxalq qurumlarla, maliyyə qurumları ilə, o cümlədən Beynəlxalq Valyuta Fondu ilə, o cümlədən Dünya Bankı ilə, Asiya İnkişaf Bankı ilə, Avropa İnkişaf və Rekonstruksiya Bankı ilə ciddi danışıqlar gedir. Və ilkin nəticələr də var. Və TAP layihəsinə, Avropa Birliyi ərazisində həyata keçiriləcək layihə, Avropa Rekonstruksiya və İnkişaf Bankı artıq maliyyə resurslarının, kreditlərin ayrılacağı barədə ilkin razılaşmasını elan etdi. Təqribən 2 milyard dollara yaxın vəsaitdir. Amma şərt də qoyulub ki, bu vəsait ancaq Avropa Birliyi ərazisində işlənilə bilər. Yəni, biz həm Avropaya qaz satmalıyıq, qaz təmin etməliyik, həm də Avropadan borc götürüb, sonradan onun faizini qaytarmalıyıq. Amma Azərbaycan hökumətinin çıxış yolu olmadığından məcburən bu razılaşmağa getdi və məlumatlar dolaşır ki, təqribən yenidən 8-10 milyard dollarlıq kredit götürməsi üçün Azərbaycan hökuməti ciddi danışıqlar aparır. Vəziyyətin acınacaqlığı ondan ibarətdir ki, cəmi 3 il bundan öncə Azərbaycan hökumətinin ən çox sevdiyi mövzulardan biri o idi ki, Azərbaycanda xarici borc kifayət qədər aşağıdır və ümumdaxili məhsulun cəmi 8% civarındadır. Cəmi 2-3 il bundan öncə doğrudan da belə idi və doğrudan da bu çox yaxşı göstərici idi. Dünyada ən aşağı göstəricilərdən biri idi və Azərbaycanın bu mənada lider, sözün əsl mənasında lider dövlətlərdən birinə çevirmişdi. İndi nə baş verir? İndi tək dövlət xətti ilə deyil, dövlət zəmanəti ilə də şirkətlərin borclanması gedir. Sokarın borclanması artıq 7 milyarda yaxınlaşır. Digər şirkətlərdə Azaldan tutmuş, Azər Enerjidən tutmuş, Azərsudan tutmuş, digər iri dövlət şirkətlərinin hamısının dövlət borcu var. Yəni dövlət zəmanəti ilə alınmış borcu var. Bütün bunların cəmi təqribən indi ümumdaxili məhsulun 55-60%-nə çatıb. Və yeni alınacaq borclarda nəzərə alsaq, cəmi 2 ildən sonra, il yarımdan sonra əgər bu borclar alınacaqsa, ümumdaxili məhsulumuz qədər bizim borcumuz olacaq. Bu çox təhlükəli bir məsələdir. Həm də ona görə ki, borcların intensiv qaytarılması dövrü təqribən 2020-ci ildən sonraki dövrə düşür. Və o dövrdə də Azərbaycanda hətta bir anlıq təsəvvür etsək ki, neftin qiyməti qalxacaq. Amma neftin qiyməti qalxmaqla paralel olaraq Azərbaycanda ciddi şəkildə hasilat azalır. Bəli. Və hasilatın azalması artıq o neft gəlirlərinin hətta qiyməti qalxsa belə kifayət etməyəcəyini indidən deməyə əsas verir. Qaz gəlirlərinə ümid edirlər. Mən dediyim kimi hələ investisiyalar lazımdır qaz layihəsinin həyata keçirilməsinə və 2020-ci ildən sonra azı 10-15 il zaman lazımdır ki, qoyulan investisiyalar geri götürülsün, sonradan gəlirlə işləməyə başlasın bu layihələr. Yəni, qazdan da ciddi gəlir gəlməyəcək. Həm həcmi azdır, cəmi 10 milyard kubmetr biz Avropaya qaz satacaq ki,
proqnozlara görə o zamanki qiymətlərlə bu təqribən 1.8-2 milyard dollara yaxın eləyəcək və bu qazın da hamısını bizim deyil axı. Biz orada payçıyıq. Yəni həm bütün payçılar öz payını götürdükdən sonra Azərbaycana tranzit xərcləri ilə daxil, yəni tranzit gəlirləri ilə də daxil təqribən 600-700 milyon dollar pul qalacaq. Yəni bu çox kiçik məbləğdir ki, o zaman yaranacaq borcların geri qaytarılmasında istifadə olunsun. Və təhlükəli məqam da məhz bundan ibarətdir. Sadəcə Azərbaycan hökuməti islahatlara getməkdənsə, ciddi struktur və sistem islahatları aparıb rəqabətli mühit yaratmaqdansa bundan çəkindilər. Yeganə yolu bu gün borclanmaqdan görürlər ki, borclanma da şəxslər tərəfindən həyata keçirilmir axı. Dövlət tərəfindən həyata keçirilir və sabah bu borclara heç kim cavab verməyəcək. Yeni hökumət qurulacaqsa, yeni hökumət cavabdeh olacaq və yeni hökumət bu borcların qaytarılmasında baş kafa yoracaq. Türklər demiş. Yəni belə bir vəziyyət yaranıb əslində. Dediklərinizdən belə anladım ki, digər neft ölkələri gələcək nəsillər üçün xeyli sərmayə saxlasalar da, Azərbaycan hökuməti gələcək nəsillər üçün borcla gedir. Borcla gedir. Ancaq borclanma ilə bərabər milyardlarla, milyonlarla belə deyək, pulların sərf olunduğu yeni-yeni layihələri də girir Azərbaycan hökuməti. Söhbət Formula 1 kimi yarışlardan və yaxud da ki, ötən gündən xəbər yayılmış Eurovision deyilən bir yarışmanın Azərbaycanda keçiriləcəyindən və bu da heç də az məbləğ sərf olunmayacaq bu layihəyə. Çünki gələn bütün qonaqların gəlmək, getmək, qalmaq və bütün xərcləri Azərbaycan hökumətinin üzərindədir. Niyə bu qədər borclanma dövründə və iqtisadiyyatın bu qədər zəif bir dövründə Azərbaycan belə layihələri imza atır? Əslində burada məntiq yoxdur. Sadəcə, deyəsən, belə görünür ki, Azərbaycan hökuməti başqalarının hesabını verməkdən çox böyük zövq alır. Başqalarının hesabını verir, amma Azərbaycan öz əhalisinin problemlərini həll etməkdə böyük çətinliklər yaşayır. Və ən acınacaqlı cəhətlərdən biri ondan ibarətdir ki, Azərbaycan hökuməti bu yaxınlarda elan etdi ki, xaricdə təhsil proqramı ilə bağlı ciddi problemlər yaşanır, maliyyə çatışmamazlığı var və müəyyən kəsintilərə gediləcək və getdi də. Amma bununla yanaşı, paralel olaraq heç kimə məlum olmayan, tanınmayan, dünyada heç bir reytingi olmayan yeni mahnı yarışmasının keçirilməsini öz üzərinə götürdü. Və çox maraqlı hal ondan ibarətdir ki, biz bunu bu yaxınlarda bir gün bundan öncə bildik və bunun mənbəyi də Türkiyədən oldu. Türkiyə Eurovision təmsilçisinin açıqlamasından sonra məlum oldu ki, səndən Azərbaycanda belə bir yarışma olacaq. Yarışmaya da cəmi, səhv eləmirəmsə, 2 həftə qal. Yəni, iyun ayının ortalarında 20-sindən 22-sinədir ya 22-sindən 24-sinədir və belə bir yarışma keçiriləcək. 20-dən çox ölkə gələcək və gəlmiş bütün qonaqların xərclərini Azərbaycan hökuməti ödəyəcək. Yəni, bu tamamilə heç bir məntiqə uyğun deyil. Sadəcə belə görünür ki, Azərbaycan hökuməti düşünür ki, gələn qonaqların hesabını verib Azərbaycanın haqqında yüksək imic qazandırmaqla Azərbaycanı dünyaya tanıtmaq mümkündür. Anlamırlar ki, Azərbaycanda olan problemlərlə bağlı dünyanın məşhur milyonlarla tirajı olan hər hansı bir media orqanında neqativ məlumatın çıxması burada gələn qonaqların dediyindən qat-qat artıq effektə malik olur. Çünki ciddi insanlar, dünyanın ciddi insanları, dünyada həm investorlar, həm siyasətçilər məhz New York Times oxuyur, Washington Post oxuyur, Guardian oxuyur, Economics oxuyur, başqa bu tipli çox məşhur dərgiləri oxuyur və informasiya dünyada məhz bunlar formalaşdırır. Və Azərbaycan haqqında rəyin formalaşmasında da məhz bu mətbuat orqanları önəmli rol oynayır. Azərbaycan hökuməti orada çıxan tənqidlərə ASTV-də cavab verməklə öz işini bitmiş hesab eləyir. Elə bilir ki, ASTV-də cavab verdisə New York Times-a cavab vermiş kimi sayılır. Amma əslində bu belə deyil. Əslində, Azərbaycanın imicini yaxşılaşdırmaq üçün ciddi struktur islahatlarına ehtiyacı var ki, bu haqda öncədən danışdı. Və belə bir yarışmaların olması məntiqlə və iqtisadi səmərə ilə izah oluna bilməz. Niyə hökumət bundan əvvəlki addımlarından dərs götürmür, Natiq bəy? Misal üçün, bundan bir il əvvəl biz eyni dövrdə 1-ci Avropa oyunlarına hazırlaşırdıq. Azərbaycanda hazırlıq gedirdi və 1-ci Avropa oyunları yekunlaşdı və 2-ci Avropa oyunları olmadı. Çünki heç bir Avropa ölkəsi bu oyunların keçirilməsini öz boynuna götürmədi. Çünki xeyli xərc tələb edirdi və o xərclər artıq xərclər kimi göründü onları, heç biri götürmədi. Və
bu demək olar ki, tarixə qovuşdu. Elə birinci və sonuncu Avropa oyunları olaraq qaldı. İndi də yeni bir layihə imza atır, Youth Vision. Bəli. Və bunun da sonradan necə olub olmayacağı bilinmir. Azərbaycanın imicini mütləqdir ki, bu formada qaldırsınlar. Əslində görünən odur ki, başqa yol görmürlər. Başqa yol görmürlər və yaxud da başqa yolun daha çətin və daha ciddi maraqlara toxunduğu bir yol olduğunu nəzərə alaraq, ancaq belə bir yolla Azərbaycanın dırnaq içində tanıtımını həyata keçirmək istəyirlər. Avropa oyunları ilə bağlı məsələdə absurd ondan ibarət oldu ki, ilk dəfə idi ki, Azərbaycan belə bir yarışa imza atarkən çox açıq şəkildə deyirdi ki, bu turizmin inkişafı üçün böyük bir təkan olacaq və Azərbaycanda turizmi inkişaf elətdirəcək. Rəsmi rəqəmlərə baxırsan, 2015-ci ildə gələn turist sayı, yəni Avropa oyunları zamanı gələn, yəni həmin ildə gələn turist sayı 2014-cü ildən gələn turist sayından xeyli dərəcədə azdır. Yəni belə yarışlarla, belə imic layihələri ilə turisti də cəlb eləmək mümkündür. Turisti cəlb eləmək üçün çox böyük, ciddi başqa addımlar atmaq lazımdır. Amma görünən odur ki, dərs çıxarılmır və təklifin də Türkiyə tərəfdən gəlməsi ehtimalı çox yüksəkdir ki, Azərbaycan hökuməti bunu belə sakitçiliklə qəbul edib. Çünki Türkiyə bildiyiniz kimi artıq bir neçə ildir ki, Eurovision yarışmasında iştirak etmir. Bəli. Müəyyən səbəbləri var bunun. Ölkə rəhbərliyinin neqativ münasibəti var Eurovision-a. Bilmirəm nə ilə bağlıdır, amma hər halda iştirak etmir Türkiyə. Və alternativ bir yarışma da hazırlanır. Alternativ bir Vision. Bəli, bəli. Alternativ bir yarışma kimi bunu çox güman ki, Azərbaycana təklif ediblər. Azərbaycan da çox ürəyi açıq, qonaqpərvər xalq olduğumuz üçün yəqin ki, bunu Azərbaycan hökuməti qəbul etdi və indi bu yarışma keçiriləcək. Çox güman ki, bu yarışma ilə birinci və sonuncu yarışma olması ehtimalı ola bilər ki, belə də qalacaq. Çünki heç kim tanımır bu yarışmanı, heç bir maraq yoxdur. Yəni, belə tipli musiqili yarışmalara maraq olması üçün dünyada məşhur musiqi kanalları var, MTV kimi, digər kanallar kimi. Bunlar gecə gündüz, səhərdən axşamacan bu yarışmanı təbliğ etməlidirlər ki, buna bir maraq yaransın. Amma mən tam əminəm ki, Azərbaycanda da dünən bu bilindi, yəni dünənə qədər bizim də xəbərimiz yox idi. İndi dünyanın müxtəlif ölkələrində sorğu aparılsa ki, belə bir yarışma olacaq, bunu izləyəcəksinizmi? Buna hə deyən adamların sayı barmaqla sayılacaq qədər ola bilər. Amma yəni, bizi maraqlandıran başqa bir tərəfidir. İqtisadi cəhətdən Azərbaycana nə qədər xeyir gətirə bilər və yaxud ki, nə qədər ziyan vura bilər? Xeyir gətirməyəcək. Yəni, heç bir xərc ödəmədən hansısa bir musiqiçini 20-dən çox ölkədən və onun qrupunu, onların komandasını Azərbaycana gətirib və ən yaxşı otellərdə saxlayacaqsınızsa, ən yaxşı yerləri gəzdirib, ən yaxşı restoranlarda buralara yemək verəcəksinizsə, bu Azərbaycan iqtisadiyyatına nə xeyir ola bilər ki? Azərbaycanda bu yarışmanı Gənclər və İdman Nazirliyi keçirdəcək və bu il Gənclər və İdman Nazirliyi bütün nazirliklərin büdcəsi kəsilərkən, büdcəsi birdən-birə 2,1 dəfə artmışdı. Bu, təbii ki, həm Formula 1 yarışmaları ilə bağlıdır. Çox güman ki, bu yarışma ilə də bağlıymış ki, biz indi bugün xəbər tuturuq. Azərbaycan hökuməti seçkili bir hökumət olmadığından Azərbaycanda seçiciyə, vətəndaşa məlumat verməyi də özünə borc bilmir. Və biz və digər yerlərdən, digər mənbələrdən bunu alırıq. Qazanan kim olacaq? Onu da qısa olaraq deyim ki, qazanan həmin otellərin sahibləri, həmin restoranların sahibləri olacaq ki, hansında ki, dövlət büdcəsi hesabına həmin insanlar yerləşdiriləcək. Azərbaycanda da yaxşı otellərin, böyük otellərin və yaxşı restoranların kimə məxsus olması hamıya, heç kimə sir deyil. Heç kimə sir deyil. Təşəkkürümü bildirəm, Natiq. Buyurun. Gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün qonağımız iqtisadçı ekspert Natiq Cəfərli idi. Biz ölkənin son iqtisadi durumu barədə danışırdıq. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.